Salam, inanılmaz şok qiymətə, cəmi 39.500 manata, 17 sotda, 3 otaqlı, kupçalı, bütün əşyalarıyla ev. Həqiqətən şok qiymətdir. Xırdalandan 30 kvadrat mənzili satsanız, heç 30 kvadrata da elə qiymətə mənzil yoxdur. Yenə də deyirəm, 30 kvadratlıq mənzili satsanız, bizim bu 17 sotda olan evimizi sata ala bilərsiniz. Ev də yerləşir harda? Azərbaycanın ən füsunkar təbiəti olan dağlı, meşəli, çaylı, turizm zonası olan Qax rayonunda. Gördüyünüz kimi nə qədər əşya var burada, hamısı evdə qalır. Evdə istipolu da var, kombisi də var, radiatorlar da var, əşyaları da görürsünüz. Çox super bir qiymətdir. Ona görə də, misal üçün, siz gedirsiniz Qaxa istirahət eləməyə, amma siz bu evi alsanız, artıq sizin orada öz eviniz olacaqdır. Ara ki, siz yeri gələndə çox ürəkli, qonaq da qarşılaya bilərsiniz. Evin açarını da verərsiniz dostlara ki, get yaşa gidən orada. Yəni, bax belənsinə. İndi baxacağını da sizə göstərim. Tək torpağın qiymətinə 17 sotda ev 39.500 manata. Nömrə var, zəng edin bu nömrə ilə danışın. Gedin yerində baxın. Mən inanıram ki, sizin çox xoşunuza gələcəkdir. Bakı ev elanı YouTube'da, TikTok'da ve Instagram'da həmişə sizin qulluğunuzda hazırdır. Sağ olun.